Hər kəsə salam, Trigenta Septem kanalına baxırsınız. Mən Septem və Atomic Heart seriyasına davam edirik. Seriyanın sponsoru Tekaz'dır. Tekaz adan Z'ye texnologiya, yəni online mediyadır. Texnologiya ilə bağlı, texnologiya, innovasiya və s. və s. Tövsiyə edirəm izləməyi. Rəylərdə var. Rəylərdə dediyimiz təsvirdə var. Nə var? Link var. Girirsiniz linki, izləyirsiniz səhifəyə, səhifəyə dəstək olursunuz. Çünki onlar bizim sponsorumuzdur. Getduq. Buradan sonra yuxarı çıxacaq təzədən. Yox, yoxsa yuxarıdayıq. Hə, yox, oradan gəlmişik. Deməli, burada kamera oğraşdıq eləyir arada. Kameranı vaxtında söndürmək lazımdır. Burası hələ ki, kamera zat görmürəm. Bura girə bilmirəm. Aha, elektromagnetik qıfılla bağlanır. Yəni, deyək ki, ora şok vurmalıyam. Hər ehtimalı qarşı vurdum, bəlkə oyanı belədi. Oyda, yazıqlar hər yerdə gizləniblər, qaça bilməyiblər, xilas ola bilməyiblər. Bu nədir bəs? Burası baxmağa çalışıram ki, görüm haradan keçmək olur, harada nə lootlamaq olar. Harada nəsə gizli sandıq falan var. Texnik otaq. Aha, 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 burada nəsə dibijeniya var. Qapını bağlaya bilərəm, burası bağlamağa mənası nədir? Burada elə bil olmuşuq. Ya yox, olmuşuq da nə, burada olmuşuq. Ala, lap əvvələ qayıtdığı biz. Mən gidəm ki, ala, deyirəm tanış gəlir otaq mənə. Lap əvvələ qayıtmışıq, burada olmuşuq. Burada bir dənə bunu edirik. Bir getdik. Orada amıqlar var. Bu nədir? Baya... Aha, şok istifadə elə ki, rəqibləri saxlayasan, ya da ki, babşı öldürəsən. WoW 6 laborant, A6 laborant. Belə çıxır ki, mən bunu arxadan döyə bilməyəcəm bunları. Aha, görür məni amıq. Neçədən ölürlər, al onlar. Üç dənədirlər. Basaq bura girək, lootlanaq. Sonra gedərik. Belə eləyək, qapıda bağlansın. Burada nə məlumat var? Aa, senzura, basta. Aha, senzura falan. Aha. Aha. Aha, başa düşdüm. Deməli, bunlar kanabis, yəni marihuana ilə testlər keçirilmişdər. Ki, kanabis şeylər üçün daha yaxşıdır. Kəndirlər üçün daha yaxşıdır, çox güclüdür də. No, deyir, yenə də alınmadı, deyir. Kimsə uğradı, çəkdi, deyir. Otaq şeydən, tibbi zonadan gələn gülüş səslərinə görə belə çıxır ki, hələ də bıraxmıyıb onu. Bu nədir? Sonuncu dəfə. Aha, aha, aha. Burada polimer, heyvanlarda polimer. Aha, aha, aha. Aha, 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 aha. Deməli, polimeri heyvanlara da yeritmək istəyirlər ki, heyvanlar geçsinlər, öz avtomatik özlərinə yemək tapa bilsinlər. Maraqlı söhbət. Bu nə dala? Bu nə dala? Ə, burada da yoxdur, nə? Trans robot. Uşaqlar, trans robot. Özünüz görürsünüz də. Mən buna nə deyim yəni? Bu nədir? De görüm. Vavilov, de etiyatlı Vavilova, Petrov Viktor. Viktorun üstündə nəzarəti gücləndirin. Bu da...
Aha, gizli, sroşnadır, təcili. Polimetrik sistem tərəfindən şifrələnmiş gizli mesajın qarşısı alındı, hansı ki Petrova göndərilirdi. Bilinmir hələ ki nə idi mətin və məlumat, deşifrə eləmək olmayıb, amma kim göndərib bilinib. Bu Ramaşkovdur, Ramenki Pek kompleksinin baş mühəndisi, Vuşiqarotski baş mühəndis Yeni Dünya kompleksinin. Somin də var, özür istəyirəm, amma Somin bilinmir kimdir. Bunlar yəqin ki Petrovun köməkçiləridir. Və bütün bu haqqı söhbətlərdə, bütün bu xəyanət söhbətində ola bilər ki rolları var. Viktor, sevgilim, mən darıxmışam. Əzizim, necə də şadam. Kompleksə necə gəlmisən? Aha, tanış səsdir. Harada eşitmişəm bunu? Понадеялся, что он поможет мне прекратить все это. А. Этот гад предал меня, сволочь. И Сеченов упек меня сюда. Теперь уже не важно, как все случилось. Kızın səsi tanış gəlir. Mənə də oğlan da deyib tanışdı, baş qəhrəman. Придется устроить в коллективе небольшой сбой. Не волнуйся, ничего серьезного. Всего лишь мелкие программные неполадки. У меня Oha. Есть единомышленники в других комплексах. Они ждут моего сигнала. Aha, burada nəsə daha seriozlu söhbət gedir, ha, xəyanət deyilmiş söhbət nəsə, yəni görünmür xəyanət kimi. Şəbəkəyə giriş lazımdır mənə deyir. Çox qəribədir, deyən mən bu dəqiqə bilmirəm nə düşünüm. Deməli, Seçenovun sevgilisi həkim adından kompleksə gəldi və Seçenovun istədiyi hansısa bir avadanlığı ona gətirdi. Və burada deyir ki, mən həkim adından gəldim, avadanlığı sənə gətirdim və Petrov deyir ki, Seçenova dayandırmaq lazımdır. Amma orada çox böyük bir şey. Mən istədim, onu qarşısını ala bilmədim. Mən istədim orada o Menhausen adam dostum var idi axı Menhausen. Dostuma izah elədim vəziyyəti. O da xiyar da məni satdı. Və indi bu dəqiqə türməyə bura basıblar məni. Digər komplekslərdə mənim tərəfdaşlarım var. Hansı ki Seçenova dayandırmaq istəyirlər. Seçenov. Seçenov bu baş mühəndisdir bütün hoqqalara çıxaran. Belə çıxır ki Seçenov nəsə yaxşı bir şey eləmir və Petrov onu dayandırmaq istəyib. Amma hələ ki biz bilmirik. Yəni Petrov yəni Seçenovun elədiyi nədir və Petrov onu necə dayandırmaq istəyirdi. Və deyir sadəcə kiçik bir bug eləyəcəm də. Yəni çox ciddi bir şey olmayacaq sistemdə prosta. Nəysə getdik. Gəlin, gəl, gəl, gəl. Artıran var mı? Ümid edirəm kamera yox idi buralarda. Gəl bura, hamıq, gəl bura. Zigzaqla qaçırıq xiyar. Bilir ki, bilir ki. Zigzaqla qaçanda vurmaq çətindir. Ona görə amıq zigzaqla vurur. O, Eleanora öpürəm. Niyə multiklər yoxdur ki? Bəzi otaqlardan multikləri söndürüblər. Böyük ehtimal bilsiz nə söhbətidir. Nupagadi multikləridir, yəni Nupagadi. Nupagadi multiklərin birində qara dərli aborigen var idi. Onu oynatdılar deyə dünyada biraz narazılıq elədilər ki, Black Lives Matter zat. Ona görə yəqin bağlayıblar multiklərin bəzilərini. Bu nədir? Şved üçün yaxşılaşdırmaşdım. Oha, indi yanı xaladinikin yanına yenə gəldik. Aha, yaxşı. Deyəm, yaxşılaşdırma şved. Bunu götür. Rukayat, həbə bu, ergonomik. Onu yerləşdirək. Yerləşdirdik. Kasetini qoşa bilmirik hələ ki. Bu yumruğa, bu da, aha. Yaxşı söhbətdir bu. Nəysə, baxarıq. Bunu hələ ki eləyə bilmirik. Burada nə eləyə bilirik? Heç nə.
Da ne eləyə bilər? Heç nə açmamışıq. Kaset modulda hələ heç nəyimiz yoxdur. A, varımızdır. Yerləşdir. Bu nəsə bizə imkan verir nəsə eləməyə, amma hələ başa düşə bilmirəm nə. Aha. Bunu yaxşılaşdırmaq üçün resursumuz çatmır. Yaxşı. Bilmirəm nədir, amma nəsə yaxşı bir şey gizləndirdim. Bunlar yerində. Burada bunu düzəldə bilirəm, görsünüz. Düzəltdik, çoxlu. Nə oldu? Hə, öpürəm. 3 dənə kapsul götürdüm. Gözə görüm, sumkamda nə qədər yeri var? Ox, demək olar ki, yoxdur. Mayor, оружие или способности? Kini vur görüm, polimerlər. Görün nə qədər polimerim var, 34. Mən 34-ü aradan aldım bilmirəm, amma bunu da götürək. Mahnı qəşək tamı deyim sizə. Vso, bunu da götürdü indi. A, 3 dənə güc istifadə eləyə bilərik. Biri şokda avtomatik olaraq qalıb. Yəni mən onu... Mayor Petri Niçayev, dostup razrişon. Nə olub, ə? Bəs sən yanıq xaladinlik idin, özünə gəldin. Yanıq xaladinlik özünə gəldi, ə, biz aramızdır. Heyf, darıxdım. Deməli, güllə, nə ayda, güllə cəldə bilmirəm. Bundan çatmır. Bu nədir? Metal detallar. Heyf, metal detallarımız çatmır ki, güllə cəldim. Bu, yandıran kasetdir, bunları cəldə bilmirəm. Demən başqa nə eləmək istəyirdim ki? Hə, bir dənə bunu atmaq istəyirdim bura. Zapasda olsun da, yəni bizə nə gedir? Gedək. Sadəcə mən... A, kaset... Kaset orta düymədə. Orta düyməyə kasetim yoxdur hələ ki. Başa düşdüm. Getdik. Burada kamera falan yoxdur təsadüfən. Yox. Ver görüm. Sintetik materi... Neyropolimer verdi, sintetik material verdi, amma metal vermədi. O, yaxşı bir şey deyir. Əslində, metal versəydi indi... güllə cəldərdir özümüzə, çox uzaqlaşmamış. Bəlkə bunlarda nəsə var? Yox, heç nə. Yəni, təzdən girim yenə. Ah, vəsə düzəldə bilirəm. Bir güllə. Hə, bir dəfən. 4 güllə üçün lazım olan material, başa düşdüm. Amma buna da şükür. Buna da şükür, getdik. Buradan sonra gedək, gedək, buradan sonra nə var? Bu nədir? Funikulyor xəttinin sxeması. Bu kimdir? Aha, oh, burada gizli şeylər var, hə, düzdür mü? Xoşuma gəldi, əlas. O nədir? Nə verdi? Sintetik material, neuropolimer. Gözəyəm, nə qədər resursum? 3 dənəsi var, yox, 2 imiş. Yaxşı, gedək. Bu nədir? Hə, bu fonda nəsə danışır. Bura girməyin yolu yoxdur. Qabağa başqa yol yoxdur, deyəsən, sürməliyik. Petrov səvərşil pobeq və vəmə rəbəti və xalodnəm cəxi kompleksə Vavilov. İməyət smysl nəçət poiski attuda. Aha. Для этого нужно добраться до распределительного центра. Туда ведет эта фуникулерная линия. Ой. Aşağıdakı dəmirə baxın, mən doğruyub tökərəm. Yaxşı. Oy, bilə. Buna bax, adamları asıblar, prost. Deməli, Petrov axtarırıq qısaca. Robot bizə dedi ki, Petrov falan yerdə olub. Axırıncı sizlər, oy, bilə, adamları doğruyub, bu. Yaxşı, gəlin belə eləyək. Aha, ilişdim qaldım, elə bildim, baqa düşdüm. Əslində, baqa düşmüşdüm. Через полимер можно проплыть. Я люблю так перемещаться. Словно в океане с китами. Aha, deyir, polimerlərlə üzmək olur. Xoşuma gəlir elə səyahət eləmək, elə bil üzürsən okeanda. Nu, bənzətmə... Nə biləm, nə deyim bənzətmə? Yəni, buralara baxım sonra. Burada loot zad... Ha, gördünüz, orada nəsə var. Orada loot var.
Yaxşıca qoyub getmədim. Yoxsa vəsio, bir dənə elə o idi. Deməli, bu belə keçəndə bura girməliyəm. Yadınızda da bir dəfə bunun içinə girmişdik biz. Polimer sürtüblər bura. Polimerin içindən üzə bilirik. Polimer xüsusi maddədir. Nə metaldır, nə rezindir, nəsə qəribə bir şeydir. Yəni, bəlkə də real həyatda var ya analoqu. Bəlkə, no, belə buradakı dünyaya, ya buradakı hekayəyə əsasən polimer təzə kəşf olmuş yeni bir şeydir. Və belə çıxır ki, dünyada heç arada yoxdur. Yaxşı, yaxşı, yaxşı. Bu nədir? O, əla, əla. Как я должен её перезапустить? Где-то должен быть пульт управления. Да неужели? Aha, aha, yığdıq. Yığdıq hər şeyi. 11 dənə şeyimiz var. O, tülkü açıldı. Tülkü nədir? Maraqlıdır. Bunlardan yığmışıq. Доступ разрешён. Gəlin biri vuraq hələ ki, birə girək. Sklada yığaq bunları. Bizə bunlar çoxdur, aşırı çoxdur. Yəcə basaq işlədək bunları məncə. Yaxşılaşdırmağı dəymirik. Güllə aça bilərik. Bir də bu. Tülkü. Oy bilə, bu nədir la? Nə deyim, ala, resursum çatmır. Bu nə qədəmdir? 3 nəmlə sürətlidir. Bu nə qədəmdir? Mən bir dənə silahıma baxmaq istəyirəm. Bunda da 3-dür, amma bu daha sürətlidir elə bil ki, hə? Bu daha sürətlidir, fikir verin. Bu daha cool bir şeydir. Gəlin pul yığaq, ya da resurs yığaq, bunu düzəldək. İkinciyə çatmaq asandır, bu birinci çətindir biraz yığmaq, çünki hər şeydə o istifadə olunur. Ona yaddaşa yazaq. Öpürəm, gedək. Bura gəldi elə biz. Buranı aça bilmirik, onsuz da bunu qırmalıyıq. Oy bilə, buna qıfıldala. Но это что-то новое. Комбинация. Ой, блядь, я бери глазами его. Давайте поищем вокруг. Может, какие кем-то сап пароль вар, дер, атрафта бахах. Пусть придет в движение. Ага, 4 тана комбинация лазым, да, пароль кем нас уремели. Что такое был? Он это дер. Не, не, дала. Ага, а, все, пошла чуть-чуть. Ура, гетмей, мэн, ас, йох, ты же сам улетаем. Блин, буралар, да, гюрим, не ворала. На горхолу, да, буралар. Йох, хеш, не йох, имиш. Belə deyim də, oyun xətti oyundur. Yəni, xətti oyun dediyimiz nədir? Müəyyən bir sujet var, oyuncu sağa-sola çox gedə bilmir. Yəni, əlavə missiyalar çox yoxdur, çox belə əlavə şeylər yoxdur. Bir növ. Aha, orada kimsə var, kimsə danışır. Aha. 0, 1, 2, 3, FO. Baxın, belə-belə FO. Yaxş, gedək. Başa düşdüm. Kras. То есть это не погонник со мной разговаривает? А нейрополимер в его башке? Упрощенно можно сказать, что да. Отмирающая нейрополимерная память какое-то время хранит последнее, о чем думал погибший перед смертью. Сохраняется крайне небольшой объем информации. Жесть какая. И долго они так будут разговаривать? С точностью назвать временной интервал я не смогу. От одной минуты до двух суток. Но чем больше проходит времени после смерти, тем больше остаточная информация подвергается искажению. Deməli, bu nə deyir? Deyir, bunların beyninə yeridilmiş polimer, bunlar öləndən sonra belə son məlumatı xatırlayır və fikir verirsiniz, bunlar ölübdür, amma danışırlar. Danışan adamlar deyil, danışan polimerdir. Polimer müəyyən məlumatı saxlayıbdır. Bu da havada uçur. Polimer müəyyən bir məlumatı saxlayıb, ona görə danışır. Gördünüz? Gördünüz? Ölü meyit. Təəssüf ki, ölüb. Bizdən ancaq, ətrafda deyir ancaq meyitlərdir.
поеду. Без схемы не поеду. У мертвых остаточно срабатывает неактивация. Да ну нахер. Говорящий труп. Bunu da parçalamaq olmur. Neyse, gedək. Baxın. Şimal can. Belə bölsək XY oxu üzrə. Belə, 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 belə. Düzmü açdım? Hə, düzdür. Oy, nədəyiz, sırabudur. Hə, ümid edirəm, işə yarayar. Aha, funik olaraq hətta aktivləşdi. Yer tutun. Neyse, bugün bilet ödəmirəm deyir. Bilet pulu vermirəm, bağışlayın. Getdik. Tunellər cırıq-cırıq olub. Ümid edilən bir macera yaşamadan çatarıq. Məncə babat macera yaşayacaq yəni. Çünki nəsə xoşuma gəlmir burada. Oy, oy, robotlar gördünüz. Gördünüz bində. Burada ətrafda da biri var yanda. Oy, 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 sürət yığırıq. Nə oldu, niyə qayıtdıq? Niyə oy, bilə. Oha! Hə, çatdıq astanovkaya. Ay, bilə, lənət olsun, elə də bilirdim ki, çatmayacaq. Bu deməli bizim bir dənə süper gücümüzdür. Bax belə bir şey eləyə bilərik. Ay bilə, ay bilə qaçınamadım. Canımızı doldur. Nəysə, güclərim var idi, heç birini işlətmədim. Yadımdan çıxdı işlətmək çünki. Bunun üstündən çıxa bilərəm qayıdıb. Yox. Burada çıxmalı bir şey yox. Ancaq qabağa. Нам необходимо как-то двигаться дальше. Но признаюсь, я затрудняюсь определить, как именно. Nice, ну, как? По стене? Как еще? У вас есть альпинистская подготовка? Я майор спецназа, а не гражданский тюфяк, протирающий штаны за клавиатуры. У меня хватает разных подготовок. Не стану скрывать, я этому весьма рад. Ha, neyse, robot deyir, səmimi deyə etiraf edeyim. Heç bilmirəm hara getməliyik və necə getməliyik. O neydi, ala? Və necə getməliyik? O da deyir ki, necə-necə yəni bizim baş qəhrəman, divarlarla. Deyir, mən xüsusi təyinatlıyam, bilet, mən divarlarla zaten dırmaşıb gedəcəm. Burası hələ ki görünmür, hiss olunmur ki, belə yaman. Həbsi o gördüm, yuxarı qayıtmalıyam. Oy bilə, nə göstərdi? Nə göstərdi? Aa, bura çıxmalı, onu deyir. Aa, pisio, bununla, hə? Pisio, başa düşdüm. Belə deyim də, bu oyunda bizim çıxa biləcəyimiz elementlərin hamısı rəngi sarıdır. Yəni, hara ki biz özümüz, belə deyim, parkurluq elə biləcəyimiz yerlər. Və robota biz dedik ki, mən əziz ad deyiləm, mən xüsusi təyinatlıyam bilət. Və düz deyirdim, buna bax, gör nə ayırır. Düzdür, birinci şəxsdən bunu eləmək biraz qəribədir. Axırıdın dəfə belə birinci şəxsdən parkur, ay bilə. Ay anana deyir, çox belə qəfildən oldu. Möhtəşəm, möhtəşəm, mayor ölsün. Mayor ölsün, meydin üstündə qalasan, əlcək. Çinə pox, nə tər şey elədim, tələsdim. Gə bir də təzdən qalx ora. No, azından canımızı işlədirik də. Bayaq ağlayırdıq ki, çoxdur işlədə bilmirik. Hələ belə seriozlu döyüşlərə girməmişik. Nədir ki, bir-iki dənə robot. İki dənə robot hələ ki, bizə çox şey eləməyib. Fikirləşsən, bir də təhlükəni qaldırsınlar o birisi robotlar. Başlasınlar tap-tap adam gətirməyə, cəlb eləməyə, döyüşə. Bax, o çətin olar. Piso, bax belə. Oy da, bunun başı gedir. Oy bilə, oy bilə, oy, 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 oy. Oy, oy, sən niyə belə eləyirsən ki? Xraz, o Bravo idi.
А, буравды, бурав düzdür. Çox böyük sürətdə ən möhkəm daşları belə əzə bilir o. Deməli, suni intellektlə hazırlanmış bir aparatdır o. Məqsəd metallar, minerallar, və ümumiyyətlə də qazıntı işləridir məqsəd. Oy bilə. Məqsəd qazıntı işləri olubdu. Və Sovetlər ona, yəni ümidlənib də ki, bu oy bilə. Salam mələk. Aha, mən yenə səhv saldım. Ha, gördünüz, amıq. Bunu gülləsiz də öldürmək istəyir. Ayda! Gözləyir, sağ olsun, bax. Gözləyir, gözləyir, canımı doldururum sonra. Bu nə pis şeydir, hə? Bayaqdan şaqqa-şaq ölmür, hə? Deməli, nə isə, bu yekə ilanı nə üçün kəşf edib Sovet İttifaqı bu dövrdə? İstəyiblər ki, bu amıqdan istifadə eləyərək, bu robotdan istifadə eləyərək günəş sistemindəki planetləri kəşf eləsinlər, oradakı mineralları yığsınlar. Qazıntı işləri üçün qısaca, amma deyir gördüyün kimi pop-popa qarışıb. İndi bizi qazır. Buradan belə. Nəsə var burada. Nəsə, mən həmişə döyüş vaxtı əlim robot pilisos. Yox. Mən həmişə əlim döyüş vaxtı dəyir shift əvəzinə 6 sıxıram. Yaxşı söhbət deyil. Heç sözdə. Yəni, mənim problemimdir əslində burada, yəni. Mən alışa bilməmişəm hələ ki. Burada nə var başqa? Divarda burada var. Aha. Başqa nə var başqa? Heç nə. Divdə bu var. Niyə bunu götürmədi bəs? Burada nəsə var. Aha. Nəsə, ölümdən əvvəl dediyi sözlərdir. Xolemir xatırlayır deyə indi meyitlər danışır. Aha. Buravlar deyir. Vətənin ən yaxşı kəşflərindən biri, amma nəpsi oldu, deyir. Tavariş, siz bilirdiniz ki, onları eksport eləmək qadağandır. Niyə onları qadağandı eksport eləmək? Çox yaxşı inkişaf eləmiş texnologiyadır. Bir aya Lüboy tuneli tikmək olardı. Özdə nə metroya deyir, aya göndərmək istəyirdilər onları terraforming üçün. Və əlbəttə ki, gizlilik. Ooo, deyir ki, tankdan daha güclü zirehi var deyə ona görə eksport eləməyiblər. Və ironiya nədir bəs? Mən robototexnik idim, buravları mən eləyirdim, düzəldirdim. Deyir ki, robotlar dəli olanda qaça-qaça gəldim bura ki, buravları söndürüm, amma elə yolda da məni onlar öldürdülər. Deyir, necə də ironiyalıdır və mən yaratdığım şeylər, aparatlar elə məni də öldürdülər. Deyir, və indi də bilmir, özləri üçün qazırlar sağa-sola, deyir. Kim bilir, onlar o elektron yuxularında nələr görürlər bu dəqiqə. Getdik. Как же я люблю полазить по всяким долбанным закоулкам. Охренеть, блин. Neyse, bizdə mayor çox deyinir. Ha, normal halda deyir, funikulyorlar yaxşı işləməlidir. Oy bilə. Ay bilə. Tez. Oy bilə. Komfortnaya bilə. Mənim astanovkam deyə düz çatdım. Qoy bir dənə buralara gedək görək nə var buralarda. Nəpsi dala. Həyəcandan sustum, heç nə demədim. Burada sandıq var, hə? Necə də bilirdim.
Yani ben aslında özüm game designer olsaydım, level designer olsaydım o sandığı oraya koyardım. Ona göre düşündüm ki belki orada. Yani bu oyunun game designer'ı level designer'ı da. Normalde benim ixtisasım game design'dı bu dəqiqə. No, başka söhbət. Oyunluq söhbət deyil. Burada. Aha. Burada aha, otaq var. Buranı da açıqdır onsuz da ora. Salam mələkü. Başka multik. Nu pagadir. Nə cəb səsi yoxdur bunun. Yaxşı. Necə də maraqlı ediblər. Bu nədir? KS-23 elektromagnet. Oy bile, bu nə də? Nə qəşəng şey kəşf olundu. Bura nədir belə? Oha! Nə qədər loot var ala burada. Bana bak. Ay bile ne vardı ne? Это сложное охранное устройство. Просто так ее тут никто ставить не будет. Ну ладно. Значит, за ней расположено что-то важное. Совершенно верно, товарищ майор. За ней распределительный центр, который нам нужен. Через лазерную стену я живым не пройду. Ага. Впереди есть ремшкаф. Попробуйте установить на свое снаряжение модернизацию, уменьшающую урон от лазера. Ой, опять эта свихнувшаяся похотливая железка. Яхш. Neyse, deyir, yenə yanıq xaladelnik oradadır. O lazer divarını keçmək üçün get orada özünə silahına yaxşı bir gücləndirmə qoy, keçməyə bacarasın. Maraqlıdır. Yəni necə bir şey olmalıdır ki o gücləndirmə ki mənə o məndə bundan evdə var. Məndə bundan evdə var. Sən öl bundan var məndə evdə. Və bu dəqiqə var. Eynisi. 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 Uşaqlar, Instagram'da kimsə buranı screenshot eləyin, atın mənə. Məndə evdə olan bundan, bu nə deyirlər, ala buna çaynikdən. Mən paylaşıram ikisindəki, bax, həqiqətən də yəni real götürüblər əşyaları. Aha, burada nə var? Robotların zəif yerləri. Hamıya xəbər edeyim bu məlumatı. Aha. Kopçuk. Başa düşdüm. Robotların zəif yeri deyir, götünü xəkliyin düzələcək. Aktivlik. Bu yaxınlarda kompleksin həkimi Petrova yanına tez-tez gəlməyə başlayır. Digərlərini ignore eləməyə başlayıb digər məhbusları. Aha, deyir ki, xahiş edirəm, icazə verin ki, Petrovu daha çox yoxlaya bilək. Mənə elə gəlir ki, bu bizim gördüyümüz həkim var, qız var idi, saçı qəribə olan. Məncə, o həmən o Petrovun sevgilisidir və həkim adından özünü verən odur. Mənə elə gəlir. Araşdırma, Petrovun psixoloji... Yaxşı. Yaxşı. Neyse, xəyanatlı ittiham edirlər. Elə bilirlər ki, Amerika sponsorluq edir Petrova. Onu danışırlar ki, bəs Petrov xəstədir, o elə şey eləyə bilməzdi. Yəni, şeyin nəticəsi odur. Так, Элеонора'nın yanına getməliyəm. Buradadır Элеонора. Bu nədir? Əzizim, sən qayıtdın. Mən sənsiz çox tənha idim. Ala, yanıq xaladelnik qayıtdı. Çoxdan görüşmədik bilər. Lazer divardan lazımdır mənə sağ salamat qayıtmaq. İmkan, mənə lazerdən qoruma ver sadəcə. О, әсірем, дейр, о, нәзі мошын адамсын сән. Бұны көтірмәлейім, бұ нәдейм? Элеонорын өпіцүйі. Бұ нәді ала? Нәйс, ала, бұнларын данышығын еш тәрдзім елемә істәмірәм.
Əlcək deyir ki, Eleonora boş qoşma. Mən də deyirəm ki, bax, bir dəqiqə səni tikə-tikə eləyəcəm, parça-parça yığacam. Xaladinik də deyir ki, sən hansı əlcəyə görə mənə zərər çəkərsən? Bəs mən sən mənsiz necə yaşayacaqsan? Deyir, polimerini sox mənə və digər komponentləri sox mənə və mən nəsə düzəldəcəm sənə. Bax, mən bunu nətər tərcüm. Uşaqlar, mən bu yanıq xaladinikin danışığını tərcüm eləməyəcəm. Pox yer. Bu nədir? Hə, izah verdi, vəsə. Modernizasiya elədi. Deyir, əşşir, verdiyi komponentləri. Deyir, əşşir, otur, rahatlaş. Və kayfını tutma, qalanı mənliydi. Sonra da deyir, nə olar, mənim üstümə yenə qışqır. Ay, bülə, bu nədir, bu mən nağayrım, ala bunun əlindən, dayan, çıx. Ha, qoruma təyin olundu. Aha, deməli söhbət nədir? Bizim aldığımız güc odur ki, imkan vermir biz bir dəfəyə canımız hamısı, yəni bir dəfəyə ölməyin qarşısını alır. Yəni o demək ki, indi biz divardan keçəcəyik, sonra canımızı dolduracaq, heç nə olmayacaq. Sadəcə olaraq burada bir iki dənə gözləndirmə var, bir dənə onlara baxın, bu nədir? Canımızı doldurur, kasetniklərin yerini doldurur. Gəlin bunu cəldək, canımız artıq olsun biraz. Oh, neuropolimerimiz də yoxdur, maraqlıdır. Canımız biraz artdı, biraz artdı. Bir dənə silahlarımızı düzəldək. 74-21. Gəlin biraz güllə düzəldək. Ayda, resursum çatmır. Bu nədir ki? Biomaterial. Mən biomaterialları buradan almalıyam. Xiyarsız siz. Of, ağır söhbətdir. Mən onun materialları aradan almalıyam. Bax, bunu açdıq. Elektromagnetik şey. Bu nədir? Robotlara zərbəni artırır. Bu yaxşı söhb. Bu nədir? Tez-tez güllə atmağa imkan verir. Bunu götürmüşük bir dəqiqə. Artıra bilərik. Bu ekspansivdir. Buna qarır. Polygon 2. Kalaş Teplavizor. Snejok. Aha. Bu nədir? Bu yaxşıdır amma robotlara qarşı. Bunu yaxşılaşdıra bilərik amma bizə lazım olan bəzi materiallar çatışmır. Yaxşı. İndi baxın nə olacaq. Gördünüz? Ни хрена себе защитился. Doldurdum canımı. Чуть не убил это лучше, чем убил полностью. Deyir, az qalsın öldürərdim mən deyirəm. Deyir, az qalsın öldürmək opşə ölməkdən daha yaxşıdır. Ümumiyyətlə ölməkdən. Məncə də məntiqlidir. Burada nəsə hoqq olacaq. O nə deyilə? Özü necə hiss edirsən? Filatova. Hər şey eləyə bildin. Hazırlaya bildin. Əzim, narahat olma, hər şey məndən yaxşıdır. Əməliyyat çox incitmədi məni, boşum. Aha, ehtiyatda olsan oradan getməlisən. Bir dənə hərbiçi var əlcəklə, eksperimental əlcəklə. Yəqin Seçenovun adamıdır. Larisa, danışmısan onunla. Bura Vonsuna hücum elədi. Biz onu gətirdik medbloka, amma... Nəysə, deyir, qoya bilməzdim orada qan ölsün. Amma gərək qoyardın ölsün. Bizim problemlərdən xilas eləyərdi o. Düz dedim. Sən belə şeylər deyəndə qorxuram. Vso, o qız bunun sevgilisiydi. Həkim zat deyil. Çöldə olacam, girişdə mənim gözlə əzizim. Ümid eləmə, hələ vaxtımız var. Aha, nə baş verir? Əllər yuxarı. Viktor, siz kimsiz? Mayor Neçayev, sonuncu sualdır cavablandırdığım, məhv eləyəcəm səni. Çelomeyə səni çağırırlar. Viktor, qaç! Çelomey! Əlbəttə ki, mayor. Hücum. Nə? Napadeniyə, hücum. Çöblə, ah! Bu nə dala? Robotlar üstümü çeylədi. Nə pis şeydir bunlar. Aaa yox! Oy bilə, quick time eventlər də var. Yox! Ay yox! Saldı mən küncə! Ay bilə, ay bilə, zorra mindənə məni iki küncə soxu. Если чип дверь не открылся.
Вон бы еще другую. Не может же быть одна свеча на весь комплекс. Нужно спешить. Шам лазер. Иначе Петров успеет покинуть этот сектор. Ему придется искать заново. Nəsə şamı var deyir burada, nəsə. Nəsə şamı götürməliyəm deyir, nəsə. Temanı tutmadım. Zaten material var çoxlu. Oha, polimerizasiya naliyyəti verdi mənə. Nu, yaxşı şey. Nəsə, bu xiyar əlimizdən qaçdı. Həmən qız deməli bu Petrovun sevgilisi imiş, həkim zat deyilmiş, basırmış. Qız o bizi xilas elədi, gördü ki biz qan içindəyik. Əslində, və bu şimdi deyir, qaç Petrova. Petrov gah yaxşı adam oxşuyur, gah pis adam oxşuyur. Ya bu soxuş gəlibdi şeyə. Bu nədir belə? Ya bu qıza soxuş gəlib, qızdan istifadə edir bu dəqiqə. Ya da ki, həqiqətən də nəsə seçinalın, nəsə poxu var. O poxun qarşısını almağa çalışır. Amma indi bu dəqiqə davranışına əsasən deyə bilərəm ki, yox, uğraşdı sətə ki, nəsə bir pox fırlayır, nəsə bir pox qaynadır. Ora girə bilmirəm. Niyə? Amma burada şamlar zad var. Fikir verin. Ora getməliyik. Mraz. Efraz. Elektrogenerator PK4'dir o aşağıda. Düzdür. Biroza PK4. Polimer vegetal generator enerji generatoru. Nəsə qəribə bir şeydir bu. Burası tam tutmadım. Buradan dayan. Dayan loot var bu böyle. Oxşun, biz arada qalmışdıq, mən kiçik fasilə verməli oldum yenə. Yenə, bəli, yenə, mən onsuz da mənə ha vaxt rahatlıq verilib ki. Mənə ha vaxt rahat... Oy, bu nədir? Mənə nə vaxt rahatlıq verilib ki, mən... Oha, bu... Aha, yaxşı ki, başımıza bundan taxmamışıq, yə. Başqa, burada nə qaldı? Aha, gördüm, ora çıxmalıyam, orasını bildim. Bu gördüm, aha, gözə. Burada da burada heç nə yoxdur. Hə. Onlar divarlarda gəzirlər, eşidirsən? Mən onlardan qorxuram, çox qorxuram. Qorxulmuş. Sən ölmüsən, day nə qorxursan? Да тебе уже нечего бояться. Ты погиб. Hə, elədir. Sağ ikən hələ görmüşəm, ölülər durur. Mən elə istəmirəm, onlardan qorxuram. Robotlardan qorxurdun? Yox. Robotlar sadə və tez öldürür, amma bunlar... Yox, yaddaş qutardı. Yaxşı. Deməli, belə çıxır ki, robotlar deyil tək öldürən. Nə ola bilər onlar? Bilmirəm, amma vaxt göstərəcək nədir. Deyəm, biz buradan girdik. Hə, biz bu tərəfə getməliyik. Bizə deməli, burada robotlardan başqa da nəsə hücum eləyəcək. Heç istəmirə bilmək nə. Vay bilə, bu nədir? Ha, bu prosta girib burada ölüb. Yazıq. Aha. Sandıq falan var. Lootlanacaq yerlər var. Yaxşı. Vur görün bunu. Vur bədənə. Burada nə var? Vurulacaq. Oh, tapanca. Öpürəm. Tapancamız da var indi, qəşəng. Bir dənə minus odur ki, sürətli silah dəyişə bilmirəm. Döyüşün ortası babşı unuduram. Biraz çətindir silah dəyişmək elə bil. Bu nədir? Saat, yemək, sayskalar. Hə, siz deyirsiniz ki, siz rəhbərlikdən daha ağıllısınız. Yo. Mənim səhv sözlərimi fırlatmayın. Mən demirəm ki, mən ağıllıyam. Mən dedim ki, məndə eyni imkanlar, resurslar olsaydı onlara kimi, mənim də bu ölkəyə yatırımım az olmazdı. Siz Seçinov, Lebedev, Filmonenko kimi adamlara paxıllıq tutursunuz? Yox, paxıllıq düzgün söz deyil. Paxıllıq başqasına aid olan şeyi özün istəməyindir. Amma mən onların ikini istəmirəm. Mən onlarla bir yerlə olmaq istəyirəm. Eyni hüquqlu, bərabər hüquqlu. Vəsəl, bəsdir. Biz yüzünüzdə hədd danışırıq buna, sizə çatmır. Axrana, deyir, bitirdi işimizi. Aha. Yaxşı, bunun üçün gəlmişik. Bu nədir belə, şar?
Nədir bu şarik? Ne что, её всегда в руке держать? А, ремдем гездермемчә. Нестабильное оборудование. Её нельзя помещать в рюкзак вместе с другими вещами. Существует высокая вероятность взаимной деструктуризации. Яхш. Дер ки onu сумкая qoymaq olmaz. Но свеча выйдет из строя. Понял. Придётся таскать. Свеча достаточно. Нася, бери зафи аштык кетти. Вы можете уронить или даже бросить её специально. С ней ничего не случится. Ясно. Nəsə, deyir, bunun adı Şamdır, Şama heç nə ola bilməz, narahat olma. Burası sumkaya qoya bilməzsən Şamı. Yaxşı. Ha, burada qoymağa yer var. Bu nə verir bizə? Aha, elə belə yerdir, tutacaq. Orada nəsə var. Amma birinci mən ora getməliyəm ya. Aa, yox, keçə bilmirəm. Elə bildim lazerdir. Fikir verin, 2 dənə şam. İkisini gətirməliyəm. Mənə hələ ki biri lazımdır. Belə çıxırkən onda mən bura qayıdacağam təzədən. Düz tapdım yəqin ki. Pogromşik isəkməlisən. Тоже Петров постарался. Будьте осторожны. Pogromşik очень прочный робот. Его простым топором не одолеть. В общем, deyir ki, bunlardan ehtiyatlı olun, sizi cırıq-cırıq edir. Gördün? Yük maşını bunlar. Yük maşını deyir, məhv eləyər səni. Taxar şişinə. Hırsız fırlanır özün orada. Başqa, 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 başqa loot. Başqa loot. Oydu, nə qədər loot qalıb, gözdə. Sonra bu tərəfdə nə var? Bu tərəfdə bir dənə bura var. Burada da hekayələr. Gözlə görüm burada nə danışır. Atçot. Aha. Vavilovda psixoloji nəmnə. Aha, bir nəfər gəlmədi. Aha. Aha. Nəsə, veteran haqqında danışırlar. Lebedev Fyodor Mikhailovich deyir. Hamı gəlir Texas Motor'a. Nu, Texas Motor deyim, tibbi müayinəyə. Bir dənə amı hər dəfə gəlmir. Bir dənə araşdır gör ona nə olub, o niyə gəlmir. Bu nədir bəs? Zaharenko. Aha, nəsə, deyir burada robotlar... Sənə göndəririk. Robotlar niyə xarab olur? Hamısı kiməsə yazıblar. Maraqlı deyil. Maraqlı deyil. Bu nədir? Bu nə verir bizə bu? Bu nə verir bizə? Bunu elədik, bax ki. Heç nə vermir. Qəribədir. Bu nə mahnı? Ay bilə, yazığa bax, ortaya salıb cırıb. Aa, Petrovun səsini oxşuyur. Ümid edirəm, poxunu çıxarmayıblar. Petrov bizə sağ lazımdır. Tələsməliyik. Mən nə qayrəm səncə? Mən heç tələsmirəm, çünki vicmə deyil Petrov. Petrov kimdir ki, ondan ötür tələsim. Prosta. Burada axmaq olan bir siz nədir? Loot var. Loot yoxdur. Ona görə birbaşa... Aha, başa düşdüm. Bəzilərini saxlaya bilərəm. Aha, tokum satmır. Başa düşdüm. Gözləyin. Deməli, söhbət nərə fikir verin. Burada taxtanın üstünə çıxmaq olur. Hansı məqamda çıxmaq olur? Судя по всему, в Альга-цехе случилась разгерметизация производственных емкостей и произошла утечка экспериментального материала. Сейчас это только на пользу. Bu harasa çıxacaq. Hə, o tərəfə getməliyəm. Aydındır. Ayda, saldı ya mən uğraş. Başa düşdüm. Burada gözləyim, o kuruq vuranda buradan. Ayda, vaxt, biraz tez şey eləməliyəm. Gördünüz? Biraz tez şey eləməliyəm. Bu kuruq vurur burada. Yüce burada. Burada.
Ay da çatmadım. Çatmadım. Biraz da tez. Biraz da tez eləməliyəm. Oca oradan çıxdı. Aha, başa düşdüm. Hala sabah buradan durmalıyam. Ay da niyə çıxa bilmirəm ora? Yəni konkret məlum məsələdir ki, orada olmalıdır. Niyə çıxa bilmir? Maraqlıdır. Məlum məsələdir ki, orada olmalıdır. Aa, bunun tutuzdurma vaxtı da var. Ya bu niyə qalxmır dayı? Qaldırmır dayı taxtanı. Niyə? Heç nə olmadı. Niyə? Çox qəribə vəziyyət yarandı. Baqa mı düşdü? Elə mənim bəxtimdən ancaq belə baqlar. Davay! Nəsə qəribə bir şey yarandı elə bilə, hə? Aha, çıxart görüm. Mən tutmamışam bundan məntiqini. Bu necə qaldırır bunu? Ayda, qalxmışdı deyəsən. Deyəm, blə, mən nə qədər ilişib qalacam burada? Nə oldu la? Üstümdən keçdi. Fikir ver, orada sandıq var. Satdırmadım, nəyisə. Orada sandıq var, sandığın üstünə, o şeyin üstünə çıxmalıyam sandığı götürmək üçün. Ay da əlim dəydi, yaxşı. Yaxşı. Aha, bu çox gec. Ay bilə, bu da sizdən çıxacaq belə. İlişdik, qaldıq. Maraqlı tapmacadır. Maraqlı tapmacadır. Aha. Ok, bura çıxmalıydım elə deyəsən, hə? İndi bunun üstünə çıxamayacağım, bax. Götür, görüm. Nə var bunun içində? Resept olmalıdır bunun içində. Yox, çoxlu şeylər yığdım amma. Aa, başqa nə var orada? Başa düşdüm. Orada resursu var. Resurs var. Bilmirəm, resursa girməyə dəyərmi? Girişməyə. Nəm yığdım. Biraz resurs verdi babat. Başa düşdüm. Ora qayıtmalıyam təzdən. Əslində heç robota çıxmağa ehtiyac yox imiş. Burada belə hava ilə gedə bilərmişəm. Mən özümdən burada bayaqdan hoqqa çıxarıram. Gördünüz? Bayaqdan özümdən hoqqa çıxarırmışam məndə. Hara getməliyəm bu arada? Düz mü gəldim, hə? Vo! Gözdə görün, bu alverçilər oxşuyur, öz aramızda fikir verin. Aha, yıxdı məni. Ay da, mən tutuzdura bilmirəm sizin vaxtında qaçmağı. Yəni, nə təb tutuzdura bilmirəm, düymələri səhv sağlam. Bu robotlar nə sırtıq şeydə? Nə sırtıq şeydə bunlar? Loot var ətrafda. Ancaq ölülər var. Buranı... Aa, gördüm. Объект Луна представляет собой замок,
который откроется, если все гнезда будут содержать колду с лунным грунтом. Любите же вы замки, так вас раз так. Aha, qıfıllar. Nəsə qəribə qıfıldır. Ay qıfılıdır. Şimdi 3 dənə şey yerləşdirmək lazımdır ki, açılsın. Nəsə belə bir şey başa düşdüm oradan. Götür görüm nə var burada. Yığ görüm nə var. Başqa buralarda. Dava yığ hamısını. Странная песня. Но у девушки очень приятный голос. Maraqlı, qəribə mahnı deyir, amma mahnı qızın səsi qəşəngdir. Professor Lebedev в Академии последствий разработал нелинейный эвристический алгоритм, основанный на принципах квантовой некоммутативной математики. Раз. Да. Это ты с кем сейчас разговаривал? Извините, объясню проще. В Академии последствий рассчитывают музыкальные радиоволны из будущего. Не прослушивают. Это не машина времени из области фантастики. Это именно строгий математический расчет. Сложнейший алгоритм, основанный на применении нейрополимеров. Круто. Ага. Mesela gələcəklə bağlı tema var. Fikir verin, bu qapı açılması üçün 3 dənə içində bax 3 bucaq, dairə, kvadrat olmalıdır. Onu mən nağ taparam. Özü 3 yerdədir. Bax fikir verin. Ay bilə. Bu tok çox gec bərpa olur. Mənə heç ləzzət eləmir. Onu necəsə eləmək lazım ki, tezləşdirsin. Tezləşdirə bilək də doğrusu. Buradan belə çıxdıq. Və kolvanın biri buradır. Так, что это у нас? Biri orada. Bu nədir? Bunu aça bilmirik. İkincisi orada hardasa, üçüncüsü də o bir tərəfdir. Demək ki, mən geri qayıtmalıyam bir də. Abisə gördüm ara. Gəl bura. Yerləşdir. Biri var. Bunların içində ay torpağı var. Bitkilər ay torpağının üstündə bitir. Ona görə onun adı ay qıfılıdır. Belə qəribə bir qıfıldır. Biri burada göstərir arxa tərəfdə. Yaxşı. Onda burayla keçməliyəm. Oha, balıqlar. Nə qəribə yerdə la bura. Buralarda heç arda yoxdur elə. Buradan çıxmalıyam onu belə. Bu da belə. Onun içində uçanda səsləri eşidir həm üzəndə. Səslər də böyük ehtimal xatirələrdir. Bu nədir? Elektro açıldı. Elektro niyə açıldı? Prost elə belə. O, nə? O, yox. Yenə bu amıq. Не торопитесь, товарищ майор. Понимаю, что взаимодействовать с ней вам неприятно, но целесообразно выяснить, не появилось ли у нее что-либо полезное. Nəsə, o. Bundan xoşumuz gəlmir, deyir, yəni yanıq hala dinlik. Ha. Təşəkkürlər, salam ölük. Əzizim, salam. Bu nədir, elektron? Düzəlt. Aha, nəsə, oy, bağışda. Artizan nədir o? Ayda, kimisə öldür bu robot. Deyir, çox belə içimə girmirdin də çoxdan, ona görə tənha oldum, kimisə öldürdüm. Xiyarsan sən. Yanlış xala dinlik. Bu nədir? Energetik silah güllə əvəzinə enerji istifadə edir. Ты можешь больше никого не убивать. Олар heç kimi öldürməyəsən. Ay sən cındır. Deyir söz vermirəm amma çətindir çünki. Cındıra bax, ya cındır robot belə xaladinik. Bu nədir? Lazerdən qoruma. Bu telekiniz, bu polimer qalxan. Bu nədir? Şok. Şokdan eləyə bilərik. Yaxşı şeyə gücləndirir bu əslində. Daha uzun, daha uzağa vurmaq. Bu vacib söhbətdir. Bunu götürdük. Gedik krafta. Krafta, ayda resursunuz çatmır. Bax, 45. 123-dür kakraz, amma çatmır. Başa düşdüm. Varımızdır.
Güllə düzeltmiş. Gəlin biraz güllə düzeltik. Öpürəm. Gülləmiz nə qədəmdir? Tak, buna güllə azdı. 44 güllə. Məncə pistol. Məncə pistol. Aç bunu. Bir də yenidən silaha girək. Bunu düzeltməyə elə çatmır bizim materialımız. Hə, bu can doldurmaq üçün kapsuladır. Varımızda onsuz da lazım deyil. Kasetniklər eləyə bilmirəm. Hələ azadda yaxşılaşdıra bilərəm. Bunu veriblər bizə PM. Bəlkə gül... Aa, yox, onun gülləsini düzeltə bilmirəm hələ ki. Görsünüz, resept. Elektro. Elektromidən görə nəyini yaxşılaşdıra bilirik. Zərbə başlığı. Resept lazımdır. Bu da resept lazımdır. Bu bizdəkidir. Gücləndirə bilərik. Magazin. Bu nədir? Polimer reostat. Bu vacib bir şeydir. Enerji üretimini azaltdı. Daha doğrusu tələbini. Test sezatı, uron, trat. Gəlin götürək. Pisyon, başa düşdüm. Bunu hələ ki götürməyə şeyimiz yoxdur. Bu nədir ki belə? Energo modul. Yaxşı, bunu bildik. PM nə eləyə bilərim PM üçün? Bu özünküdür. Dəqiqliyi artırır. Bu da yaxşı söhbət oxşuyur. Bunu da götür. Dəqiqliyi artırır. Pisyo. Pisyo, pisyo, pisyo. Belə, belə, belə. Qalan şeylərə baxarıq. Hələ ki, tapancaları gücləndirmişik. Kalaşı əzdə. Tak, buradan ara qayıtmalıyam. Həbtə orada. Yanıq xaladinik adam öldürən xaladinikdə. Prosto bizi öldürmür. Deyir, sən çox kobudsan, sən xoşuma gəldin səni. Saxlamaq istəyirəm. Предатель понимал, что подвергшиеся агрессии роботов сотрудники попытаются защищаться, а солдаты, охраняющие предприятие, предпримут попытку получить более мощное оружие. Видимо, побоялся, что кто-нибудь наткнется на него случайно и пристрелит предателя, как заразный свинь. Deməli, söhbət nədir? Robotlar silahları əldə eləməyə çalışır. Deyir və niyə Eleonoranı kontrol altına götürüb Petrov? Eleonoranı da xarab edib də. Yanıq xaladinik. O yanıq xaladinik niyə eləyir? O da deyir ki, yəqin ki... Bu nədir? Nəysə, yanıq xaladinikin əlində qalmışıq. Oy, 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 az qalıq kameranın altına düşəm. Hə, qoş. İkincisi də var, üçüncüsü də var, üçüncünü də qoş. Aha, save olundu, deyəsən işlədik. Bəs Petrov necə keçdi? Vəsio. O, nə malinkə pəmişəniyə. Pioneram nə? Oşum, yaxşı deyir, özünüzü gücləndirin. Eleonora ilə yaxşı saxlayın aranızı, o xaladinliklə. Daha effektiv döyüşə biləsiz deyə. Toxum arxividir bu. Специально выведенных для засеивания Луны и Марса. Потрясающие результаты уникальных экспериментов. Хьяра, бах, сен ардан гэлдин. Özellikle şu şapalaq da qoydu ki gəldi. Yaxşı. Mahnı tanış mahnıdır. Bu da mahnı. Ya hansısa köhnə mahnıdır məlum məsələ. Bura nədir? O qəşək. Nə var, nə verdin? Elektro nəmnə emi generator açdım. Yaxşı. Gözə görüm. Bu normalidir. Bu normalidir. Bəziləri var yanıqlıq eləyir. Bəzi xaladiniklər. PM yox. PM yox. Elektro. Elektro da bax burada bu. Ayda. Bunu açmaq üçün çatmır. Heç biri çatmır. 12-6-5. No, bu yeni gücü əlavə eləyir bizim tapancaya, elektro tapancaya. Elektro tapancanı götürək.
Bunun gülləsini çəliyək. Bunu da save eləyək. Save olundu. Nəsə, məncə bu bölümü burada bitirə bilərik. Artıq növbəti bölümdən davam edəcəyik. Biz bu yanıq Xaladelnikin xidmətlərindən istifadə eləməyə, nə bilim Petrovuq arxasıca düşməyə və ümumiyyətlə bu 36-28, 38-26. Nəsə, və obşəm, bu obyektdə gəzintimizi, araşdırmamızı davam edəcəyik. Xatırladım ki, oyun seriyasının sponsoru Tekaz'dır, adan Z'ye texnologiya. Yəni, online mediyadır, online saytdır məlum məsələdə, yəni media dediyin online. Deməli, Instagram səhifələri var, girirsiniz, follow atırsınız, izləyirsiniz, çox maraqlı xəbərlər var. Mən şəxsən özüm izləyirəm, məndə izləmələrdə tapa bilərsiniz. Mən isə sizlə sağollaşıram, növbəti videoda görüşənə dək.